Atəviyyə sər davam edir. Bilirik ki, plastik qablardan istifadə həm təbiətə, həm də ki sağlamlığımıza olduqca ə, zərərlidir. İnsan həyatına zərər verir. Buna görə də artıq bir çox ölkələrdə onların istifadəsinə məhdudiyyətlər qoyulub. Elə bu gündən ölkəmizdə də marketlərdə satılan belə plastik məhsulların istifadəsinə qadağa qoyulacaq. Məhdudiyyətlər əsasən hansı mallara tətbiq olunacaq? Vətəndaş olaraq məsuliyyətli olmaq istəyiriksə, növbəti mövzumuza diqqət yetirək. Son 15 ildə plastik məhsullardan istifadə çoxalıb. Səbəb bu malların istehsalının ucuz başa gəlməsidir. Həmçinin istifadəsində rahatlığı plastik qablara olan tələbatı da artırıb. Lakin plastik məhsulun ziyanı faydasından daha çoxdur. Çünki onların təbiətdə məhf olması 200 il ərzində baş verir. Artıq 112 ölkə bir dəfəyə yararlı plastiklərin istifadəsindən imtina edib. Sevindirici haldır ki, bugündən ölkəmizdə də bu qabların satışına qadağa qoyulur. İki məsələ öz əksini tapmışdır ki, bunlardan 1 yanvar tarixindən 15 mikrona kimi olan polietilen torbalar qadağan olmuşdu. Onların istehsalı, idxalı, istehlaqə çatdırılması. İyunun 1 tarixindən isə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qabların ləğvi nəzərdə tutulur və bu plastik qablara nələr daxildir? Bunlara bir dəfəlik istifadə üçün Ə, stəkanlar, boşqab, çəngil, bıçaq və qarışdırıcılar. Bəs görəsən plastik qabları nə ilə əvəz etmək olar? Və sual ortaya çıxır ki, əgər bir dəfəlik plastiklərlə əv olunursa, onların alternativləri nədir? Biz kimi, bu günə kimi onsuz da bu alternativləri rast gəlirdik, istər marketlərdə, istər digər ə, yerlərdə və biz görürdük ki, ə, kağızdan olan, kardondan olan məhsullar satışdadır, həyatdan satışa həyatda keçilir. Bundan isə bundan sonra isə onların sayı daha çox olacaq. Çünki bu şərab olunma müəssələnə sayı artıb. Onlar artıq alternativlərin sayının çoxaldılması, çeşidlərin çoxaldılması istiqamətində işlər görürlər. Qurum rəsmisi həmçinin qeyd etdi ki, yaxın günlərdə qalınlığı 15 mikrondan artıq olan sellofan torbalardan istifadəyə də qadağa qoyulacaq. 1 yanvar 2021-ci il tarixindən bildi ki, 15 mikrona kimi olan torbalar artıq ləv olundu. Bu əslində 15 mikron deyəndə biz nazik pinqvent torbaları nəzərdə tuturduq ki, daha çox məişətdə istifadə edilirdi. Onların təbiətdə çürüməsi, təkrar emalı mümkünsüzdür. Digər mərhələlərdə isə təbii ki, 15 mikrondan daha artıq torbaları da şamil olunacaq və növbəti etaplarda 15-50 mikron arası torbaların ödənişlə əsaslarla satışının həyata keçirilməsi nəzərdə tutulur. Bu sadəcə mərhələli şəkildə gedir, çünki dünyada da bu proses belədir. Beynəlxalq təcrübədən də biz bunu şahidə oluruq. Plastik məhsullardan imtina etmək bizə daha sağlam və təmiz ekologiya bəxş edəcək. Biz vətəndaşlardan tə tələb olunan isə yalnız bir vəzifədir. Sağlamlığımız naminə təbiətimizi qorumaq. Leyla Həsənova, Usmana Qəsiyeva, Elvin Quliyev, ATV Səhər.